Salam, axşamınız xeyir olsun, hörmətli izləyicilər. 2 gündə video tək paylaşa bilmirik. Nəhayət 2 avqust ayın olsunda vaxt eləyib Varesinə marşdan görüntülər alırıq. Həm iş başlayıb vaxt yoxdur, həm də belim tutulub. Bilmirəm anidən nə oldusa 2 gün tərpənə bilmədim. İndi biraz yaxşılaşıb, ancaq Varesinə marşda heç mənə reaksiya vermirlər. Havalar da sərinləmədi ki, itlərin də əhval ruhiyyəsi yüksəlsin. Bugün 30 dərəcə. Sabah bir gün, o bir gün. Gündə 1-2 dərəcə artacaq. 34 dərəcəyə qədər havanın hərarəti çıxacaq. Sentyabr ayının 6-sından sonra havalar sərinləyir. Havanın isti olmağı ancaq günüzə aiddir. Gecələr çox sərin. Gün dağın o yüzünü aşan kimi hava sərinləyir. Ares, aş. Elə hey qaşınır, hey qaşınır. Bitim var, birəm var. Həyət bazamız yandı, yaxıldı. Hərdən sənə bir iki ton su yığışanda ağaçların dibinə buraxırıq ki, ağaçlar qurumasın. Bizim həyəti görən qanını qan ağlayar. İçməli suyumuz var, indi biraz azalıb. Sənə də çox yığa bilər, yancaq qonşulara da veririk. Gündə 2-3 ton su ancaq gəlir. Bir dənə yağış gözləyirik ki, sular axsın. Bu qırma ağacına bir iki göz peyvastı vurmuşuq. Bilmirəm tutdu, tutmadı. Tutsaydı bu quru yarpaq düşüb dibindən yaşı çıxmalı idi. Bunu bəlkə naxdan əlləşdirdim. Onun gündən də çoxdur. Bəlkə qaydasını bilməmişik. Qırmanın çoxlu qanadları var. Bir dənəsi tutsa bəsdir, qalanların kəsi zəif tut olsun. Əslində bu ağac əkəndə tut uydu. 5 dənə tut əkmişdim. Söz-sözə gəldik, qonşumuz gəldi, gecə hamısının dibindən sındırdı. Bütün sonra bağladım izolentinə. Onlar inkişaf elədi. Bu birləri dibdən sındırmışdı. Üst tərəf qurudu, dibindən qırma çıxdı. Bu il bayram cəvizimiz bu cəvizə baxır. Qonşumuzun cəvizidir. Bizimkilərin heç biri gətirməyib. Bu həm qabığı nazikdir, həm də dolu. Bizə tərəf gələn qanadını çırpsaq, bir kisə var. Hərçənd ki, bizimkin başqaları yığır, bizə gələnləri də biz yığaq. Ancaq yaxşı moddur. Bir ağız əkib 50 il gözləyəsən ki, bar verə, belə yaxşıdır. Hələ onu tətbiq eləməmişik. Ancaq biz tətbiq eləyən kimi söz-söhbət olar. Bizə neçə ildir tətbiq edilir.
Əli, salamat qalın. Növbəti videolarda görüşərik. 3 gündə rayona gedib gələcəyik tərsinə qədər. Şagirdlər dərsə başlamamış, bizim əlimləri cəlb ediblər dərsə. Salamat qalın.